Lənkəranda dənizdə batan 3 nəfərdən ikisi xilas edilib. APTV xəbər verir ki, Lənkəran rayonunun Sütəmurdov kəndində nəzarətsiz ərazidə 3 nəfərin batması barədə Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olub. Dərhal əraziyə kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri cəlb olunub. Görülən tədbirlər nəticəsində Lərik rayonu Ambu kənd sakinləri 16 yaşlı Asiman Quluzadə və 22 yaşlı Sadiq Cavadoğlu Rufullayev xilas edilərək aidiyyatı üzrə təhvil veriliblər. Hazırda 3-cü şəxsin Lərik rayonunun Bırkandul kənd sakini İsa Teyiboğlu Əliyevin axtarışları davam edir.